1991-ci ildə Lerikdə dünyada ilk uzun ömürlülər muzeyi yaradılıb. Lerikin ən uzun ömürlü sakini Barzavu kənd sakini Şirəli Müslümov olub. O nə az nə çox düz 168 il ömür sürüb. Qeyd edək ki, planetimizin ən yaşlı sakini 168 il yaşamış Şirəli Müslümov, Pirəsora kənd sakini 150 yaşlı Mahmud Eyvazov, Lerikdə ən uzun ömürlü qadın 134 yaşlı Cəngəmiran kənd sakini Qızıl Quliyevanın adları Guinness-in rekordlar kitabına düşüb.